Uzun müddətdir ki, sizə Amerikada uşaq doğulması barəsində video çəkmək istəyirdim. Instagramda bu barədə mənə çox xüsusi suallar gəldi. Artıq yəni bu barədə video çəkmək qərarına gəldim. İlk öncə sizə deyə bilərəm ki, Amerikada uşaq doğulması yəni uşaq üçün bir jackpot kimi bir şeydir. Əgər məsələn ev uşağa nəsə bir gələcək üçün yatırım eləmək istəyirsinizsə, məncə Amerikada yəni doğum bunun üçün çox mükəmməl bir şeydir. İlk öncə sizə deyim ki, Amerikada doğulan hər bir uşaq Amerika qanunlarına görə Amerikan vətəndaşı sayılır. Çünki qanun belədir. Nə qədər Trump bunu dəyişdirmək istəsə də, hələ ki, bu qanun belədir. Trump zaten dəyişdirmək istəsə, bir balaca bu başlanğıcda sizə izah edeyim. Trump bunu dəyişdirmək istəyirdi. Amerikaya turist kimi gəlirdilər. Burada uşaqları olurdu, vətəndaşlıq alırdı və qayıdırdılar öz ölkələrinə. Trump bunu dəyişdirmək istəyirdi ki, yəni belə gələn insanlara vətəndaşlıq verilməsin. Amma green card-la gəlirsə, burada yaşayırsınızsa, burada doğulursunuzsa, yəni ona dəymirdi. Zaten hələ dəyə də bilmədi. Çünki qərar qəbul olunmadı. İlk öncə Amerikada doğulan hər bir Amerika xəstəxanasında doğulan hər bir uşaq Amerikan vətəndaşıdır. Amerikan vətəndaşı o deyir ki, yəni burada doğulan hər bir uşaq Amerika prezidenti ola bilər. Bu çox böyük bir şansdır. Yəni təbii ki, hamı prezident olmağı düşünmür təbii. Amma düşünün ki, yəni bu şansınız var. Amerikanın prezidenti, yəni sizin övladınızın Amerika prezidenti olma şansı var. İkincisi, Amerika qanunlarına görə Amerikada doğulan hər bir şəxs 18 yaşına qədər Amerikan vətəndaşlığının Amerikan vətəndaşıdır və bundan çıxa bilməz. Əgər 18 yaşından sonra gedib başqa ölkədə yaşayırsa, fərqi yoxdur. Azərbaycanda yaşayır, Avropanın hansı ölkəsində yaşayır, harada yaşasa, Kanada'da yaşayır, Meksika'da yaşayır. 18 yaşından sonra əgər istəyərsə, uşaq öz vətəndaşlığını dəyişə bilər. Amma 18 yaşından aşağı dəyişə bilmir. Amerikada doğulan uşaq, hər bir uşaq 18 yaşına kimi dünyanın istənilən ölkəsində yaşaya bilər. Yəni buna Amerika qanunlarına görə heç bir qadağa qoyulmur. Yəni gedib harada istəsə yaşama şansı var uşağın. Amerikada doğulan uşaqların daha bir başqa bir yəni özəlliyi də orta məktəb tamamilə pulsuzdur. Zaten Amerikada orta məktəb tamamilə pulsuzdur. Amerikada yəni orta məktəb pulsuzdur. Amerikada ali təhsil Amerikan vətəndaşlarına, yəni siz əgər xaricdən gəlib Amerikada oxuyursunuzsa, məsəl üçün Azərbaycandan gəlib Amerikada oxuyursunuzsa, 2 qat verirsiniz. Amma Amerikan vətəndaşı, Amerikada doğulan uşaq bunu yarıb ayarı verir. Təbii ki, Amerikada dövlət universitetləri yoxdur, hamısı özəl sahədir. Amma yenə də fərqi yoxdur, yarıb ayarı verir. Sonra Amerikada doğulan uşağın 21 yaşına gəldikdə valideynlərinə green card verə bilər. Yəni green card üçün başvurur və onun valideynləri green card alır. Sonra Amerikada doğulan uşaqların ən yaxşı özəlliyi, ən mühüm özəlliklərindən biri də dünyanın 168 ölkəsindən 168 zəvirəmirəmsə 168 ölkəsində vizasız səyahət edə bilər. Siz düşünün. Bir Azərbaycan vətəndaşı, mən Amerikaya gəlməzdən öncə Avropaya getməyi düşünürdüm və Avropaya getsəydim əgər Avropa vizası almaq üçün məndən nələr tələb olunacaqdı? İş yerim, bank arayışım, nə üçün gedirəm, səbəb? Yəni, çox saysız hesabsız suallar verirlər. Çünki Azərbaycandan köçən uşaqlar alır. Azərbaycandan keçən uşaqlar hal-hazırda saysız hesabsız immiqrasiya, yəni başqa ölkələr, Avropaya, Amerikaya qaçanlar saysız hesabsız olduğu üçün. Bunun üçün yəni Avropaya viza almaq çox çətinləşib hal-hazırda. Kanadaya viza almaq çox çətinləşib, Avropanın bütün ölkələrinə çox çətinləşib. Singapurdur, Avstraliyadır, yəni çox ölkələrə çətinləşib. Düşünün ki, Amerikada sizin övladınız doğulsa, bu ölkələrin heç birinə viza almadan daxil ola bilər. Yəni, siz viza alırsınız, övladınız viza almır. Bu çox böyük bir şeydir. Mən deyə bilərəm ki, məsələn, övladınıza, başda dediyim kimi, övladınıza əgər gələcək eləmək istəyirsinizsə, gələcək düşünürsünüzsə, bu sizin yəni, övladınızı gəlib burada dünyaya gətirməyiniz bunun üçün çox böyük gələcək olacaq. Çünki yəni, Azərbaycanda hər hansı bir ev alıb ya da ki, nəsə bir
yəni yatırım edib övladınıza gələcək qurmaqdansa, mən belə düşünürəm, yəni mənim şəxsi fikrimdə, hər hansı fikir var. Amerikaya gəlib dünyaya gətirsəniz, bu övladınızın gələcəkdə təhsili üçün çox önəmli bir addımdır. Gələcəkdə, yəni dünyanın harasına getmək istəsə, yəni öz seçimini etmək üçün çox gözəl bir addımdır. Yəni hara istəsə vizasız gedə bilər. Yəni, yəni ən azından Amerika vətəndaşıdır. Bəlkə gələcəkdə prezident oldu, bilmək olmaz. Yəni bu çox böyük bir addımdır. Amerikada doğulan uşaq. Bir də ki, bir balaca da əlavə eləyərək demək istəyirəm ki, Amerikada əgər sizin övladınızı dünyaya gətirmək istəyirsinizsə, əgər green card sahibisinizsə və ya Amerikada yaşayan birisinizsə, işləsəz də işləməsəniz də fərqi yoxdur. Bu doğum xərcləri var ki, 25 min dollar civarıdır. Bunu tamamilə sığorta qarşılayır. Yəni bu sizin heç bir yəni ödəniş eləmirsiniz. Xəstəxanaya sıfırla girib sıfırla da çıxa bilirsiniz. Amma xaricdən gələn vətəndaşsınızsa, sığortanız yoxdursa bütün xərclərini özünüz çəkirsiniz. Yəni buna da dəyər. Yəni də o başdan dediyim kimi ev alıb verməkdənsə məsələn, xəstəxana xərclərini çəkib vətəndaşlıq almaq, viza xərclərini çəkib vətəndaşlıq almaq dəyər yəni. Bu çox böyük bir göstəricidir, yəni gözəl bir şeydir. O cümlədən Amerika, yəni doğulan Amerikada doğulan uşaqlara dövlət yardım eləyir. Məsələn, yardım necə eləyir? Benefit deyirlər burada. Əgər uşağınız burada doğulubsa, sizin əgər maddi vəziyyətiniz aşağıdırsa, dövlət sizə uşağa yemək ayırır. Yəni həftəlik məsəl üçün 50 dollarlıq, 100 dollarlıq yeməklər var ki, həftəlik gedib yəni sizə kart verirlər ki, benefit kartları. Gedib onu Walmart-dır, Stop and Shop-dur, yəni Costco-dur, böyük dükanlarda gedib istifadə edə bilərsiniz həmin kartı və alış-veriş edə bilərsiniz uşağınız üçün. Ancaq və ancaq uşaq üçün. Yəni uşaq böyüyənə kimi, yəni dövlət bir növ qayğısına qalır. Yəni sistem elə qurulub ki, yəni sizdən əgər istəyirsinizsə təbii ki, yəni çox adam bunu istifadə eləmir, amma istəyirsinizsə bu yardımı ala bilərsiniz dövlət. Əgər övladınız Amerikada doğulubsa və siz Azərbaycana aparmaq istəyirsinizsə, bunu Azərbaycana aparanda viza almalısınız səfirlikdən və birinci pasport alırsınız. İlk öncə doğulduqdan sonra nə prosedurlar olur, onu da izah edeyim qısaca. Siz xəstəxanada olarkən sizə doğum haqqında yəni bir kağız verirlər, xəstəxana kağızıdır. Bu kağızı kağızda uşağın ad soyadı olur, bir ata adı, ana adı olur və bu sənədləri, bu sizə verdiyiniz kağızı siz uşağa sənəd almaq üçün, yəni doğum haqqında şəhadətini almaq üçün City Hall deyirlər, yəni şəhərin hər hansı bir, bizdəki icra hakimiyyətinin bir orqandır. Gedib oradan uşağın doğum haqqında şəhadətnaməsini alırsınız. Orada bir daha sizdən soruşurlar ki, nə qədər, adını nə qoymaq istəyirsiniz? Adını, yəni dəyişmək istəyirsiniz, yoxsa yox. Əgər dəyişmək istəmirsinizsə, o zaman həmin adda qalır. Əgər dəyişmək istəyirsinizsə, sizdən yeni ad soruşacaqlar, onu qoyacaqlar. Bir də ki, əgər uşağın doğum haqqında şəhadətnaməsini alanda 28 dollar pul ödəyirsiniz. 28 dolları ödədikdən sonra siz yəni doğum haqqında şəhadətnaməni götürürsünüz. Bundan sonra uşağı da aparıb pasport almağa gedirsiniz. Xatırladım ki, doğum haqqında şəhadətnaməni almağa gedəndə uşaq lazım deyil. Pasport almağa gedirsiniz. Pasport alanda siz orada səhv eləmirsiniz 80 dollar plus 30 dollar xərci var. 115 dollar xərci var ki, uşağa pasport alırsınız. Uşağın şəkli lazımdır. Uşağın doğum haqqında şəhadətnaməsi lazımdır. Valideynlərinin sənədləri lazımdır. Bunları aparıb siz yəni pasport stolu. Pasport stolu da Amerikada bütün poçt ofisləri demək olar ki, pasport verirlər. Poçt ofislərində qeydiyyat alırlar. Orada sizin uşağınızın məlumatlarını götürürlər sizdən və uşağa pasport verirlər. Pasport adətən 2 ay ərzində göndərilir. Ondan sonra götürürsünüz pasportu da Azərbaycan səfirliyinə yaxınlaşıb, yəni konsulluğuna yaxınlaşıb uşağa oradan viza alırsınız. Viza müddətini bilmirəm nə qədər verilir. Yəni, o barədə tam dəqiq məlumatım yoxdur, səfərimizə 3 illik verilir və ondan sonra uşağınızı Azərbaycana apara bilirsiniz. Azərbaycana apardıqdan sonra qayıtmadan 18 yaşına qədər uşağı orada böyüdə bilərsiniz, orada təhsil ala bilərsiniz. Əgər orada universitetə daxil olarsa, Amerika qanunlarına görə dövlət sizin universitet xərclərinizi, yəni orada pullu universitet daxil olarsa, universitet xərclərinizin yəni yarısını ödəməyə kömək eləyir, kredit verir daha doğrusu və bunu təbii ki, siz təhsilini aldıqdan sonra geri qaytarma şərti ilə. Belə, yəni, məncə Azərbaycanda
uşaq doğulan uşaqdansa, əgər imkanınız varsa, şəraitiniz varsa, Amerikada doğulan uşağın şansları daha çoxdur. Ən azından dediyim kimi, dünyanın 168 dənə ölkəsinə vizasız səyahət edə bilər. Dünyanın ən gözəl, ən böyük ölkəsində doğulacaq. Dünyanın ən yaxşı ölkələrinə, ən sizin getmək istədiyiniz və getməyə çətinlik çəkdiyiniz ölkələrə vizasız gedə biləcək. Bir növ uşağın gələcəyini elə özünüz qurursunuz. Bu elə məncə uşağın gələcəyidir. Bu qədər. Amerikada uşaq doğulması barəsində bir danışmaq istədiyim mövzu bu qədər idi. Kanala abunə olmağı unutmayın, videonu bəyənməyi unutmayın, Instagramdan məni izləməyi unutmayın. Çox sağ olun.